Azərbaycan özünün şükürlü olsun ki, təmin edə bilir. Nə ilə təmin edə bilir? Yaxşı, bir dənə məhsul deyilən ki, Azərbaycan bununla özünü təmin edə bilir tam şəkildə. Xaricdən almır. Nefti də bilərik başlıca. Neft İlhamın sərvəti deyil. Sən valla sən nə savadsız adamsan. Sənin müəllimin kim olub? Hacı Uğraş olub sənin müəllimin. Neft bu xalqın sərvətidir. Neft də ulu babalarımızın sərvətidir. Mən sənə deyirəm İlham Əliyev hakimiyyətinin, Dədə Bala 57 illik hakimiyyətin bir dənə məhsulunu denən ki, bax bu məhsuldan biz ölkəmizi təmin edə bilirik. Kolamız var. Nə? Zeytin balları var. Heydər Əliyevə doğulmamışdan Bakı dolu zeytundur. Onun Heydər Əliyevə nə dəxli var ki? Tam əksinə bütün o zeytun bağlarını bu Əliyev sülaləsi məhv elədi. Yox abi, gəl belə eləyək də. Yanında da bilirəm, o ələkçinin qıl verənlər kimi yanında da adam var. Yox, suda balıqlar var, suda balıqlar var. Oo, suda balıqlar var. Sonra deyəcəklər ki, meşədə şabalıqlar var. Şabalıqlar var. Mən sizə deyirəm, bəyəfəndi. 57 illik Dədə Bala Əliyevlər. Deyirsən ki, qoyfirə qoşub siz yaxşı şeydən danışmırsınız. Ölkənin uğurlarından danışmırsınız. Bakı suyun içində batıb gedirdi. Ondan mı danışaq? Mən sizə deyirəm ki, bir dənə spiçka ilə özümüzü təmin edir. Yaxşı, sual ver, xiyarla özümüzü təmin edə bilirikmi? Bəli, təmin olunur. Azərbaycan özünü xiyarla təmin edir, eləmi? Bəli. Və o İrandan gələn 70 ton xiyar kimə girsin? Deyirəm ki, deyirsən ki, Azərbaycan özü xiyarla təmin edir tam şəkildə. Mən də deyirəm 70 ton bir ayda xiyar keçib İrandan. Niyə keçib onda? Bütün ölkələrə xaricdən məhsul daxil olur. Bütün Ermənistan xaricə İrana ət ithal eləyir. Ermənistan. Özü də hasilatı, ithalatı 5 dəfə artırıb Ermənistan. 5 dəfə artırıb. Siz yalan danışırsınız. Siz heydərizm tərbiyəsi alan gəncliksiniz. Sizin hamınızın atası, əmisi polisdimi ya hökumətdə mi işləyir? Sizi trolluğa cəlb edirlər. Siz haqqı deyəmirsiniz. Azərbaycan özünü bir spiçka ilə təmin edə bilmir. Azərbaycanda eşək qalmadı, kəsdilər, xalqa yedizdirdilər. At qalmadı, kəsdilər, xalqa yedizdirdilər. Dünyanın o Hindistanda, Amazonda o sürü ilə keçən, o minlərlə o sürüdə ölən zebraları gətirib yedizdirdilər xalqa. Siz də deyirsiniz ki, uğurlardan danışmayın. Yığışmışsınız orada gənclər, bir neçə gəncsiniz. Səsiniz, çıxıldığınız gəlir bura, mızıltınız. Siz mənə deyin, görün, Azərbaycanın hansı uğuru var, biz ondan danışmırıq. Ölkədə uşaq pulu verilmir. Ermənistanda verilir, Gürcüstanda verilir, qonşu ölkələrdə verilir. Afrikanın yarısında uşaq pulu verilir, Azərbaycanda uşaq pulu verilmir. Bax, səni aparsalardılar əskəriyə, hərbi xidmətə. Çünki sizin yeriniz istidə papağan maman gül balalarısınız. Sizin yeriniz istidir. Sizi əskəriyə aparsaydılar, orada ot yoldursaydılar, orada cigarımcan eləsəydilər, orada kasıbın balalarına divan tutsaydılar, orada analarınız, bacılarınız gəlir, ha, sizə ərzaq yemək gətirir, ha, orada bir komandirlər də patxod eləsəydi, onda deyərdiniz ki, ooo, İlham Əliyevin qurduğu ordu buydu mu? Nömrəvi Rus zabitlərinin qabağında doğuşan kimi sağa sola qaçan zabitləri görəndə dəhşətə gələcəksiniz. Sən utanmırsan Azərbaycan gənci olaraq Bakıda o dilənçiləri görəndə? Sən utanmırsan bir Azərbaycan gənci olaraq bir balaca yağış yağan kimi Bakı suyun içində üzü? Sən utanmırsan Azərbaycan gənci olaraq bütün təhsili bazara çeviriblər? Sən utanmırsan? Mən gördüklərimi görəndə dəstək oluram. Yəni hər insan, hər bütçədə olan bir insan var da, yəni hər bir ölkədə. Nə dəstək olur? Sənin dəstəyin lazım deyil. Dövlət dəstəyindən gedir söhbət. Sən kimsən ki, kiməsə dəstək verəsən? Sən özə dəstək lazımdır. Dövlət dəstəyi olmalıdır. Dövlət dəstəyi varmı? Azərbaycan gənci olaraq. Niyə görə sənə uşaq pulu verilməməlidir? Niyə səni kimi yaşlı oğlanlar aparıb Qarabağda qırdırdılar? O Qarabağa ki, ora biz viza ilə gedirik. Haqqın yanında olun. Sənin yaşında Şah İsmail Xətai dünyanı idarə eləyirdi. Haqqın yanında olun. Haqqın yanında olmayın. Kişi sözün düzünü deməlidir. Çəkinməməlidir.